Hadi ben dostlarım işimizi bitirdik. Şimdi döne yavaş yavaş kaydar. Qazlar başlayır. Heç yaxşı deyil. Heç yaxşı deyil. Yola baxmır, elə də çıxır. Heç yola baxmaq lazım deyil. Böyle bir verdi işte. Piros. Piros, papiros. Bunalar. Ha, Simba Kid, Simba kardeşim. Onun oyuncaklardayız faiz. O var diye biri çıkırır diye. Tutaklı yoldaşım Simba diye onun igruşkaları buradaydı. Taptım onun yerini. Eyde. Meşhur oldu da o bir sözle. Tıkazlar başlıyor ama gördüğünüz gibi tıkazın asıl malı motodu. Bəli dostlarım. Motosiklet. Ne olur qabağda nəsə olur? Hamı oturub siqnala bax, fikir ver. Hamı oturub siqnala. Toydu, hə, toydu, toydu, heç bir şey. Allah xoşbəxt edəsin. Biz də gedək toy kartecilə. Baba. Bize biraz signal vereyim de. Ora girmiyor. Hey, oralar bu dəqiqə qaynır. Əvvəl burada klas mağazını vardı bağlandı. Oba, McDonald's. 5400 kvadrat. Əvvəl burada klas mağazını var idi. Karantin vaxtı buradan gəlib bagaj almışdım. Artıq yoxdur. Artıq yoxdur. Gündür bak görmürəm. Bunlar yolda yönə tərk keçir. Hə? Dayan söhbət elə yolun ortasında. Ay müəllim. Ay müəllim, can müəllim. Ay müəllim, can müəllim, can sənə qurban müəllim. Deməli burada vaxtı dayda dayanırdı. Düz baba, deba burada svitaforun, düz yüzümüzə baxan svitaforun altında. Ural satırdı, lülkalı Ural, sənə deyin azadı inan. Soruşmuşdum bir dəfə neçədir. 3000 dollara demişdi, yoxsa neçə yoxdur dayda. Kaskası da belə. Köynə o Nikolinkin olsundakı kaska var idi. Ona oxşayan bir kaskaydı. Nəsə yoxdur o da.